44 günlük vətən müharibəsində iştirak edərək şəhid olmuş və ya müvafiq əlillik dərəcəsi almış hərbçilərimizə ipoteka və kredit zəmanət fondunun xətti ilə verilmiş ipoteka kreditləri həyat sığortası üzrə fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən ödənilir. Bugünə qədər 3 milyon 235 min manatdan çox ipoteka kreditləri həyat sığortası sayəsində fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən tam ödənilib. Həmçinin şəhidlərimizin vərəsələrinə, xəsarət almış hərbçilərimizə və əlillik dərəcəsi müəyyən edilmiş qazilərimizə hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası çərçivəsində sığorta ödənişinin verilməsi həyata keçirilir. Bugünədək 1053 şəhidimizin vərəsəsinə və hərbi əməliyyatlar zamanı xəsarət alan 4119 nəfər hərbçimizə sığorta ödənişi verilib. Həyata keçirilmiş sığorta ödənişlərinin ümumi məbləği 18 milyon 109 850 manat təşkil edir. Azərbaycan Respublikası Mərkəzi Bankı və Azərbaycan Sığortaçılar Assosiasiyasının birgə nəzarəti ilə vətən müharibəsində şəhid olmuş və ya aldığı xəsarət nəticəsində müvafiq əlillik dərəcəsi almış hərbi qulluqçuların ipoteka kreditlərinin sığorta vasitəsilə ödənilməsi prosesi artıq başlayıb və operativ şəkildə də davam eləməkdədir. Azərbaycan Sığortaçılar Assosiasiyası olaraq bildirmək istəyirik ki, 2020-ci ilin 27 sentyabr tarixində başlayaraq 44 gün davam edən və rəşadətli ordumuzun qələbəsi ilə nəticələnən vətən müharibəsində iştirak edərək şəhid olmuş və ya müvafiq əlillik dərəcəsi almış hərbiçilərimizə Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondunun xətti ilə verilmiş ipoteka kreditləri həyat sığortası üzrə fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən ödənilir. Bugün olan məlumata görə 3 milyon 235 min 757 manat həcmində kreditlər ki, hansı ki vətən müharibəsində şəhid olmuş və həmin müharibədə yaralanaraq, xəsarət alaraq müvafiq əlillik dərəcəsi almış hərbiçilərimizə, hərbi qulluqçularımıza aid idi. Onlar Azərbaycanda fəaliyyət göstərən həyat sığortası şirkətləri tərəfindən tam olaraq qarşılanıb və bildirmək istəyirik ki, bu proses operativ şəkildə davam edir.